Dostlar, indi izah edəcəyim mütəhərrik oyunun adı 3-ü 1-də adlanır. Sinif bərabər saylı komandalara bölünərək mərkəz xəttin arxasında sıraya düzülürlər. Hər komandanın öndə dayanan iştirakçısında basketbol topu olur. Müəllimin işarəsi ilə oyuncular topu sağ əli ilə çiləyərək səbətə yaxın məsafədən topu səbətə düşənə qədər atıb geri qayıdırlar. Növbəti mərhələdə iştirakçılar yenə də topu sağ əli ilə çiləyərək 3 saniyəli zonaya daxil olmadan topu səbətə atırlar. Top səbətə düşərsə, həmin iştirakçı öz komandasına bir xal qazandırmış olur. Əgər top səbətə düşməsə, topu istənilən məsafədən səbətə düşənə qədər atıb yenidən geri qayıdırlar. Sonuncu mərhələdə iştirakçılar yenə də topu sağ əli ilə çiləyərək 3 xallıq atış zonasına girmədən topu səbətə atırlar. Əgər top səbətə düşərsə, həmin iştirakçı öz komandasına 2 xal qazandırmış olur. Top səbətə düşməsə, istənilən məsafədən səbətə düşənə qədər topu atıb və yenidən geri qayıdırıq. Hər 3 mərhələdə iştirakçılar topu sağ əli ilə çiləyərək səbətə doğru qaçır və sol əli ilə çiləyərək geri qayıdırlar. Bu oyunda şagirdlər basketbolun əsas texniki fəndlərini mənimsəməklə yanaşı, ümumilikdə isə çeviklik qabiliyyətini inkişaf etdirmiş olurlar.